Çox şəhər var ki, onlara biz möhlət verdik. Halbuki günahkar idilər. Sonra onları qəflətən yaxaladıq. Bəzi məmləkətlər olub, buranın əhalisinin böyük hissəsi günahkarlar olub, Allah onlara əzab verib. Lakin sən demə, onların arasında yaxşı insanlar da olub, mömin adamlar da olub. Əzab gələndə onların hamısını da aparır. Niyə görə bəzən deyirlər ki, günah məclisində möminin oturması ona yaraşmaz. Oturmamalıdır. Və nəxudu məəl xaidin. Quran da deyir. Biz o batilə uyan kəslərlə qaynayıb qarışırdıq. Həmin o yaxşı insanlar cəmiyyət ki, pozğunluğa düşmüşlər, onlar heç nə etmirdilər. Pisliyin qələbəsi üçün yaxşı insanların heç nə etməməsi bəs edir. Deyirlər, otururlar kənarda, heç nəyə də qarışmırlar. Kimisə fəsada düşür, deyir mənim neyimə lazımdır. Kimisə acından ölür, deyir mənim neyimə lazımdır. Rəhmətli Əli Şəriəti demişkən, deyir, qonşum deyir, acından öldü, yasına bir qoyun kesib ehsan verdilər. Yəni, nə anlamı var bunun? Sənin qonşun acından öldü və o öldüydən sonra bir qoyun kesib ehsan verməyin, yas mərasimi keçirməyin, nə anlamı var? O, Allah təala günahkarlar deyərkən, təkcə günah işi etmək anlamında deyil. Bəzən neysə etməmək belə günah sayıla bilər. Yəni, insanlar cəhənnəmə təkcə edilən pis işlərə görə düşmürlər. Bəzən etmədikləri yaxşılığa görə də düşə bilərlər. Yəni, Allah təala deyə bilər ki, sən bunu etməliydin, niyə etmədin? Və insan da deyəcək, mən nə bilim?